Salam dəyərli izləyicilər. Bu günləri Binəqədi rayonu, Binəqədi qəsəbəsində, Gürüstan küçəsində yoldan təqribi 150-200 metr ara məsafəsi olan belə bir ərazidə 4 otaqlı həyət evimiz satışa çıxıb. Deməli, evimizin həyət hissəsinə 2 maşın rahatlıqla daxil olur, onu qeyd edim. Evimiz 6-7 daş kürsülüdür. Bu evimizin yan hissəsidir. Evimizin podval hissəsi tam quru vəziyyətdədir. Çox səliqəli şəkildə inşa olunub. Məhəlləsi şebendən, şebenli məhəllədir. Evimizin görüntüsü baxın belədir. İndi evimizdən tanış olaq. Evimiz koridor sistemi ilədir, onu da qeyd edim. Divarlara dekorativ aboylardan istifadə olunub divarlarda. Yer hissəsində isə gördüyünüz kimi keyfiyyətli laminatlardan döşənilib. Baxın, belə bir geniş evimizin zalı var. Pəncərəsi də öz həyət hissəsinə baxır. Onu da qeyd edim. Keyfiyyətli qapılardan istifadə olunub evimizdə. Bura isə digər yataq otağıdır evimizin. Bir sözlə çox səliqəli şəkildə doğrudan da inşa olunub. Baxın, gördüyünüz kimi çox keyfiyyətli materiallardan istifadə olunub. Hər bir pəncərəsi öz həyətinə baxır. Heç biri qonşu həyətinə baxmır. Evimiz 4 otaqlıdır. Belə bir geniş, baxın, mətbəx hissəsi var evimizin. Evimizin istilik sistemi kombi sistemi ilə təchiz olunub. Bütün hamısı kombi sisteminin belə deyim, quraşdırılıb və sadəcə kombinin və radiatorlar qalıb evimizə quraşdırılmalı olan şeylər və sanuzerdə aksesuarlar. Burası digər yataq otağı idi evimizin. İkinci yataq otağı hissəsi isə belədir. Bütün aboylar hamısı bir-birindən fərqlidir gördüyünüz kimi. Həmçinin buranın da pəncərəsi öz həyətinə baxır. Evimiz qoşa daşdır. Çox keyfiyyətli materiallardan istifadə olunub. Burası evimizin sanuzelidir. Aksesuarlar tam şəkildə quraşdırılıb. Evimiz Binəqədi rayonu Binəqədi qəsəbəsində Gürüstan küçəsində yerləşir. 4 otaqlıdır. Həyətinə 2 maşın daxil olur. Bu evimizlə maraqlananlar bizlərlə 724 əlaqə saxlaya bilər. Bioda nömrəmiz sabitlənib. Sağ olun, salamat.